Selam aziz izleyiciler. Bu videoda Devlet İmtihan Merkezi'nin 7. sınıf şagirdleri için hazırladığı sınıf testinden C varyantında olan sualları izah edeceğim. Yani ilk kimyevi anlayışlar mevzusu. Videonu beğenseniz beğen butonuna dokunmayı ve kanala abone olmayı unutmayın. Başlayalım birinci sualdan. Noktaların yerine müvafık adetleri yazın. Soruşulur birinci sualda. Bakalım. 64 gram hidrojen neçə moldur? Önce buna bakacağız. Bize hidrojenin ayrı verilip 1, ama biz bilirik ki hidrojen 2 atomludur. Yani bize hidrojenin emeri lazımdı. Bu 2'ye beraber olacak tabii ki. Ve buradan böyle bir neticeye geldik. Eğer 1 mol hidrojen 2 gramdısa, neçə mol hidrojen 64 gramdı. Bu tenasübü halledip cevabı tapırıq 32. Yani 32 mol hidrojen 64 gramdı. Sonra 64 gram oksijen neçə molekul saxlayır? İkinci sualımız budur. Oksijenin ayırı 16'dı. Onda belə çıxır ki, oksijenin emeri 32'dir. Eğer 1 mol oksijen 32 gramdısa, neçə mol oksijen 64 gramdı? Yenə tənasüblə tapırıq ki, 2 mol oksijen 64 gramdı. Eğer 2 mol oksigendirsə, onun molekul sayı da ile 2Na'ya beraber olacak. Veyahut 2Na neye beraberdi? 2Na 12 tam %4 vurulsun 10 üstü 23 rəqəminə beraberdi. Ve bir de 64 gram SO2 neçə litirdi? Onu da tapmalıyıq. Bizə kükürdün ve oksigenin ayırları verilib. MR SO2'ni tapmalıyıq. MR SO2 beraberdir. 32 plus 2 vur 16. Yani 32. Beraber de 64 grama. Yani 1 mol SO2 ile 64 gramdı. Bize de 64 gram verilibse, bu ile 1 mol demekti. İstenilen gazın da normal şəraitde 1 molun həcmi 22,4 litre beraberdi. Yani 64 gram SO2 22,4 litre olacak. İkinci suala keçirəm. CH4 gazında karbon ve hidrojenin kütle payının düzgün qeyd edildiği diagramı müəyyən edin. Həm karbonun, həm hidrojenin ayırları verilib. Deməli biz CH4'ün emerini tapa bilərik. Karbonun ayırı 12'dir. Hidrojenin ayırı 1'dir. 4'e vururam. 4 olur. Beraber olur 16'ya. İndi biz karbonun kütle payını tapaq CH4'de. Omega karbon beraberdir. 12 gram karbonu böləcəm ümumi kütləyə, yəni 16 grama çevirəcəm faizə, olacaq 75%. CH4'ün tərkibində karbonun kütlə payı 75%-dir. Onda hidrogenin kütlə payını da tapmaq üçün ümumi 100%-dən karbonun 75%-ni çıxıram, qalır 25%. Baxaq, karbon qəhvəyi rənglə işarələnib, 75% olan hansıdır? İkincidir. Göy rəngle de hidrogen işarelenib, o da 25% olacak. Üçüncü sual, hansı maddeler müsbət 8'den müsbət 50 selsiyaya kadar kızdırıldığında agregat halını değişmir? 3 müxtəlif maddə verilib ve onların erime kaynama temperaturları verilib. X eriyir 30 derecede, kaynayır 140 derecede. Onda belə çıxır ki, bu maddə 30 dereceye kadar bərk haldadır. 30 ile 140 arası maye halındadır. 140'dan sonra isə qaz halındadır. İndi baxaq görürüm. 8 dereceden 50 dereceye kadar kızdırsaq agregat halını değişir mi X maddesi? 8 düşür bura, yani bərk hala. 50 düşür 30 ile 140'ın arasına, yani maye halına. Bəli, bərkdən mayeye keçəcək ve X maddesi öz agregat halını değişecek. Y ve Z'e de bu cür baxırıq. Y müsbət 5'de eriyir, 270'de kaynayır. Yani 5'e kadar bərkdir. 5 ile 270 arası mayedir. 270'den sonrası qazdır. 5 ara düşür. Yox, üzr istəyirəm. 8 ara düşür. 5 ile 270'in arasına. Bəs 50 ara düşür. O da 5 ile 270'in arasına düşür. Deməli 8'den 50'ye kadar qızdırdıqda Y maddesi öz agregat halını dəyişmir. Elə maye olarak qalır. Və son olarak Z maddesine baxaq. Z maddesi 10 dərəcədə eriyir, 75 dərəcədə qaynayır. 10'a qədər bərkdir, 10 ile 75 arasında mayedir, 75'dən sonra qazdır. İndi bizdən soruşulan 8 ile 50'nin yerini müəyyənləşdirək. 8 10'un soluna düşür, 50 isə 10 ile 75'in arasına düşür. Yəni biz bu maddəni
8 dereceden 50 dereceye kadar kızdırdıkta berk haldan maye haline geçir. Öz agregat halini değişir. Cevap X ve Z maddesi olacak. Dördüncü suala geçirəm. Şekilde gösterilen gazların kütlesini müəyyən edin deyir. 44,8 litr karbon gazı verilib. Bilirik ki 44,8 litr beraberdir 2 mola. Karbon gazının emerini tapaq. Emer karbon gazı beraberdir. Verilmiş ayırlardan istifadə eləməliyik. Karbon 12 de oksigen 16 vur 2 32. Karbon gazının emeri olacaq 44. Yəni 1 molu 44 gramdırsa 44,8 litre, yəni 2 molu neçə gramdır? 2 vur 44 88 grama beraber olacaq. Və ikinci qabda 22,4 litre hidrogen verilib bizə. 22,4 litre hidrogen 1 mol deməkdir. Hidrogenin emeri neçədir bəs? Ayrı 1-dirsə emeri də 2-dir. Və 1 mol hidrogen ilə 2 grama bərabərdir. Keçirəm 5-ci suala. Elementler verilib X, Y, Z, T. İzotopları müəyyən edin soruşur. İzotop proton sayıları eyni olan elementlərə verilmiş addır. Verilmiş nisbi atom kütləsi və neytronlardan istifadə edərək 4 elementin 4-ündə də proton sayını tapmalıyıq. 17 və 9. Bunun 8 protonu var. Y-a baxaq. 39 atom kütləsidir. 20 neytrondur. Protonu 19 olacaq. Z maddəsi 40 atom kütləsidir. 21 neytrondursa yenə protonu 19'du. T maddəsi, T elementi daha doğrusu, 19 atom kütləsidir, 10 neytronsa 9 da proton sayıdır. Proton sayıları beraber olan elementler Y ve Z elementleridir. Onlar izotopdular. 6-cı sualda bəsit ve mürəkkəb maddeleri cədvəl üzrə ayırın deyir. Bəsit madde odur ki, eyni element atomlarından ibarətdir. Mürəkkəb madde isə müxtəlif element atomlarından ibarətdir. Birinci maddə su, hidrogen və oksigendən ibarətdir. Yəni, müxtəlif elementlərdən yaranıb. Yəni, mürəkkəb maddədir. İkinci maddə karbon qazı, karbon və oksigendən yaranıb. Yenə mürəkkəb maddədir. Üçüncü maddə sadəcə dəmirdir. Dəmir atomundan ibarətdir. Bəsit maddədir. Dördüncü, kristallik kükürd. 8 kükürd atomundan ibarətdirsə, yenə bəsitdir. Beşinci maddə natrium xlor, xörək duzu. Natriumdan və xlordan yaranıb mürəkkəbdir və 6-cı maddə yalnız oksigendən ibarətdir. Oksigen qazı bəsit maddədir. 7-ci sual Euler Venn diaqramında uyğun bəndləri qeyd edin soruşulur. Kalsium yalnız 2 valentlidir, sabitdir. Dəmir 2 və 3 valentli ola bilir, hər ikisinə aiddir. Sink yalnız 2 valentli ola bilir, sabit valentlidir. Alüminium isə yalnız 3 valentli ola bilir. O da sabit valentlidir. 8-ci sualda deyir ki, birləşmədə elementlərin kütlə payı 70 və 30%-dir. Dəmir 70%, oksigen 30%-dir. Maddənin kimyəvi formulunu müəyyən edin. Deməli, bu maddə dəmirdən və oksigendən ibarətdir. 70% dəmir var, 30% oksigen var. Biz dəmir və oksigenin atom kütlələrini də bilirik. Dəmir 56-dır, oksigen 16-dır. İndi nisbəti qurub həll edib tapmalıyıq. 70 böl 56 nisbət 30 böl 16. Bunu həll eləsək belə də həll edə bilərik. 56-da 70 vurulsun. 30-da 16. 30-da 70-i 10-a ixtisar eləsək 3 ilə 7 qalır. 56 ilə 7-ni elə 7-yə ixtisar eləsək 8 və 1 qalır. 16 ilə 8-i də 8-ə ixtisar eləsək qalır. Yuxarıda 2, aşağıda 3. Yəni 3-də 2 alınır. 3-də 2 də o deməkdir ki, bu maddəmiz ferrum 2O3 maddəsidir. Maddənin kimyəvi formulu elə ferrum 2O3 olacaq. 9-cu sual. Şəkildə qarışığı ayırmaq üçün hansı üsul təsvir edilmişdir? Bu distillə üsuludur. Gördüyünüz bu kolbanın içində bir-birində həll olan iki mayenin əmələ gətirdiyi qarışıq verilib. Burada qızdırılır. Qızdırılandan sonra qaynama temperaturu az olan maye
O biri gaba tökülür. Kaynayarak, buharlanarak geçir. Burada soyducu kurgu var. Soyducu kurgudan tezeden maye haline keçerek gelip ikinci kaba tökülür. Bu distille üsuludur. Birbirinde hell olan iki mayeni distille üsuluyla ayırmak olur. 10. sualda cədvəli tamamlayın soruşulur. Verilmiş elementlerin adını biz bilməliyik. P hərfi ilə fosfor işarə olunur. Xlorun işarəsi Cl-dır. Bu birisi sinkdir və natriumu A ilə işarə olunur. 11. sual naməlum maddə parçalandıqda mis 2 oksid və su alınırsa bu maddə hansı elementlərdən təşkil olunmuşdur? Təbii ki, misdən, oksigendən və hidrogendən təşkil olunmuşdur. Cavab A variantıdır. 12'de deyir 3 mol metan ve 1 mol oksigenden ibaret karışığın orta moleküler kütlesini hesablayın. Orta moleküler kütleni hesablamak için böyle bir düstur var. Nü1 M1 plus Nü2 M2 bölünsün. Nü1 plus Nü2. Buradaki Nü mol sayıdır. M ise emirdi. İndi baxaq karıştırdığımız gazlara. 3 mol metan var. Metanın emeri 16'dır. Yani 3 vur 16 yazıram. Plus 1 mol oksigen var. Oksigenin emeri 32'dir. 1 vur 32 yazıram. Ve bölünsün molların cemine. 3 ile 1'in cemi 4'tü. Hesablayalım. 48 ile 32 eləyir 80. 80'i de 4'e bölende beraber olur 20'ye. Yani 20 gram bölünsün mol olacak. Orta moleküler kütle. 13. sual. X ve O elementleri birleşme əmələ gətirirlər. Valentlikleri verilib. Biz de birleşmenin formunu tapmalıyıq. X 6 valentlidir. Oksigen 2 valentlidir. Bu valentlikler çarpaz şekilde diğer elementlerin indeksine yazılacak. 2'ni yazacağım X'in indeksine. 6'ını yazacağım oksigenin indeksine. 2 ile 6 da ixtisar gedersə kalır XO3 maddesi. Yani cevap C variantı olacak. 14. sual. 2 mol oksigen ve 1 mol metandan ibaret karışıqda oksigenin kütle payını hesablayın deyir. 2 mol oksigen neçə gramdır? Oksigenin emeri 32'dirsə 2 vur 32 64 gram oksigen var. Ve 1 mol metan. Metanın emeri 16'dırsa elə 1 vur 16 bərabərdir. 16 gramda metan var. Ümumi kütlənə qədərdir. 64 ile 16'nın cəmi 80 gram ümumi kütlədir. Biz burada oksigenin kütlə payını hesablamalıyıqsa omega oksigen yazırıq. Omega oksigen bərabərdir. Oksigenin kütləsi, yəni 64 gram bölünsün ümumi kütləyə, vurulsun 100'ə, bu da 80% olacaq. Cavab C variantıdır. 15. sual. X NO3 2 maddəsinin nisbi molekul kütləsi 148 olarsa X'in nisbi atom kütləsini hesablayın. Ümumiyyətlə belə deyək. Bir maddənin nisbi molekul kütləsini hesablamaq lazımdırsa, o maddənin tərkibindəki bütün elementlərin atom kütlələrini bilməliyik biz. Yəni X'in atom kütləsini bilmiriksə, elə X qəbul edirəm. 2 dənə azot var birləşmədə. Azotun atom kütləsi 14'dürsə, 2 vur 14 yazıram, yəni 28. Və birləşmədə 6 oksigen atomu var. Oksigenin ayrı 16'dırsa, 6 vur 16, 96. Bu bərabərdir emerə. Emir de 148'dir. İndi mən buradan x'i tapmaq için yazacağım. X beraberdir. 148 çıxılsın 28 çıxılsın 96. Bu da beraber olur 24'e. Cevap C variantıdır. 16. sual. Karbon ve hidrogenden ibaret bir madde verilib. Ama biz bu maddenin tərkibinde ne karbonun ne hidrogenin atom sayını bilmirik. Hidrogenin kütlə payını bilirik. Eğer hidrogenin kütlə payı 25%'dirsə, karbonun da kütlə payı təbii ki 75% olmalıdır. Çünkü ikisinin cəmi 100%'dir. Karbon ve hidrogenin ayırları da verilib bizə. Karbon 12, hidrogen 1. Ve bu ayırlardan, bu faizlerden istifadə edilerek belə bir nisbət qururam. 75 bölünsün 12 nisbət, 25 bölünsün 1. İndi bu bölmə əməlini yerinə yetirəcəm. Vurmaya çevirəndə biri sürətə 25'i məxrəcə yazmaq lazımdır.
75 ile 25 ixtisar gedəcək 25'e. Qalacaq. Deməli 3 bölünsün 12 vurulsun. 1 bölünsün 1. Bu da elə 12'də 3 deməkdir. Yəni 4'də 1 deməkdir. 4'də 1 isə CH4 deməkdir. Maddəmiz CH4 imiş. 1 karbon 4 hidrogen. Cavab A variantı olacaq. 17. sualda deyir, qazların sıxlığını müqayisə edin. Qazların sıxlığını müqayisə etmək üçün elə emerlərini müqayisə etməyimiz kifayətdir. Emer CH4. Karbon 12'dir, hidrogen 1'dir. 12 plus 4 bərabərdir 16'ya. Emer oksigen bərabərdir 2 vur 16 bərabərdir 32'ya. Və emer CO, dəm qazı, 12 plus 16 bərabərdir 28'ə. Nisbi molekul kütləsi böyük olan qazın sıxlığı da böyükdür. Yəni, ikinci böyükdür. Üçüncüdən o da böyükdür. Birincidən. Cavab D variantı olacaq. 18-ci sualda nə soruşur? Onda 3 mol azot neçə qramdır? Baxın, azotun ayrı 14'dür. Deməli, emeri 2 vurulsun 14'dür. 28. Və 1 mol azot 28 qramdırsa, onda 3 mol azot neçə qramdır? X. Bu da nəyə bərabər olur? X bərabərdir. 8 onda 4 qram olur. 19. Onda 5 mol CH4 üçün hansı ifadələr doğrudur? Birinci 4 qramdır. Bizə lazımdır CH4'ün emeri. Yuxarıda tapmışdıq. Baxın, burada tapmışıq. CH4 16 qramdır. Yəni 1 molu 16 qramdırsa, onda 5 molu neçə qramdır? X, o da tənasübdən 8 qram alınır. Yəni 4 qram olması səhvdir. İkinci müddəada deyir 11.2 litrdir. Bütün qazların 1 molunun həzmi normal şəraitdə 22.4 litrdirsə, metanın 10.5 molu normal şəraitdə neçə litr olacaq? Tənasüblə 11.2 litr tapırıq. Bu doğrudur. Üçüncü müddəada deyir tərkibində 6 qram karbon var. Baxaq. 1 molunda 12 qram karbon var. Bəs 10.5 molunda X bərabər olacaq 6 qrama. Bu doğrudur. Dördüncü müddəada deyir ki, 1 tam ində 204 vurulsun 10 üstü 23 molekuldur. Baxaq görüm. Bütün maddələrin, buradan yazıram, 1 molu 6 tam %2 vurulsun 10 üstü 23 molekul saxlayırsa özündə, görəsən 10.5 mol özündə neçə molekul saxlayır? X bərabərdir. 3 tam %1 vurulsun 10 üstü 23 molekul olacaq. 4-cü müddəa səhvdir yəni. 5-də deyir tərkibində 2 mol hidrogen atomu var. CH4-ün 1 molunda 4 mol hidrogen atomu varsa, onda 5 molunda bəs nə qədər hidrogen atomu var? X bərabərdir 2 mol hidrogen atomuna. Bu da doğru müddəadır. Cavab 2-dir, 3-dür, 5-dir. Və gəldik 20-ci suala. Sabit valentli metal hansıdır? Deməli, biri natriumdur, yalnız 1 valent göstərir. Biri də sinkdir, yalnız 2 valent göstərir. Dəyişkən valentli metal misdir, 2 və 1 valentli ola bilir. Sabit valentli qeyri metal isə hidrogendir. Yalnız 1 valent göstərir. Kükürt qeyri metaldır, dəyişkən valentlidir, 2, 4, 6 valentli olacaq. Digər elementlərin də valentliklərini qeyd edirəm. Belə. Bu variantın da suallarını izah etdim, bitirdim. Növbəti videolarda görüşənə dək hələlik.